Azərbaycanda ilk dəfə olaraq süni ürək köçürülməsi əməliyyatı aparılıb. Mərkəzi klinik xəstəxananın həkim kardioloqu Kamran Musayevin sözlərinə görə ölkədə xeyli sayda ürək xəstələrindən əziyyət çəkənlər olduğu halda donor çatışmazlığından onları əməliyyat etmək mümkün olmurdu. Artıq Birləşmiş Ştatlar istehsalı olan süni ürək cihazı vasitəsilə donoru əvəz etmək mümkündür və süni ürək əməliyyatı yalnız son mərhələyə gəlmiş ürək çatışmazlığı olan xəstələrə tətbiq edilir. İlk dəfə olaraq süni ürək qoyulan 44 yaşlı Balakən rayon sakini İbrahim Mansurov bu sınavdan uğurla çıxıb, artıq əməliyyatdan 2 həftəyə yaxın vaxt keçsə də xəstə özünü çox normal hiss edir. Bu cihazı takarken xəstənin, bizim xəstəmizdə də belə bir vəziyyət vardı. Xəstənin ürəyi öz funksiyasını tamama yaxın itirmiş vəziyyətdə idi. Və ölümlə üzbəüz bir vəziyyətə gəlmiş bir xəstə idi və biz o ürəyi tamamen funksiya xarici buraxırıq və ürəyin nasos funksiyasını, motor funksiyasını bizim döş qəfəsinə yerləşdirdiyimiz o süni ürək cihazı öz boynuna götürür.